Sabunçu rayon polis idarəsinin 42-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində Nardaran qəsəbəsində yerləşən bağ evlərinin birindən oğurluq edən şəxslər saxlanılıblar. Əməliyyat zamanı əvvəllər məhkum olmuş paytaxt sakini Rüstəm Abdullayev tutulub. Araşdırma zamanı onun qəsəbə ərazisindəki bağ evindən televizor, 6 ədəd xalça və digər məişət əşyaları oğurladığı məlum olub. Hadisə zamanı Rüstəm Abdullayev ev sahibinə ümumilikdə 2000 manata yaxın maddi ziyan vurub. Saxlanılan şəxsin polis bölməsində üzərinə baxış zamanı 7 qrama yaxın narkotik vasitə olan qurudulmuş marixuana da aşkar edilib. Qeyd edək ki, Rüstəm Abdullayev oğurladığı məişət əşyalarının bir qismini yaşadığı evə gətirib. Həmin əşyalar onun mənzilindən aşkar olunaraq maddi sübut kimi götürülüb. Xalçadır. Neçə dənə xalçadır? Bir dənə xalçadır, bir də bu münətqədir. Neçəyə satmışsınız bunları? Bunları 110 manat. Sabunçu rayon polis idarəsinin 42-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyat zamanı isə Nardaran qəsəbəsində daha bir bağ sahəsindən 111 ədəd tikintidə istifadə olunan dəmir dirəklər oğurlayan dəstə üzvləri saxlanılıb. Əməliyyat zamanı qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olmuş Starə Bədəlova, onun oğlu Tehrab Bədəlov, qohumu sahibə Mustafayeva, həmçinin Vüqar Abdullayev və Akşin Əliyev tutulub. Fikirləşir ki, həmin dəmələri oğurlayasınız, belə deyək. Yəni, biriniz də kimsə tanımadığı bir şəxsin bağına girirsiniz. Dəstə üzvlərindən oğurladıqları dəmir dirəklər aşkar olunaraq maddi sübut kimi götürülüb. Hər iki faktla bağlı 42-ci polis bölməsində toplanan materiallar Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, araşdırmalar davam etdirilir. Bu şəxslərin paytaxt ərazisində digər analoji cinayətlər etdikləri də istisna olunmur.